öldürməyənə qədər cinayət işi açmayacağıq. Tikimin rəngi dəyinədi. Deməli, mənə xəyanət eləmək gedirsən, hə? Sən önərlərini doğrayacağım, sonra görüm uşaqlarımızı necə sığalayırsan. Bu zavallı qız mənim oğluma dözürdü. Sən tibb bacısı olmayacaqsan. Əlini doğrayıb gizlədəcəm. Onu tapıb yerinə tikə bilməyəcəklər. Onda görüm necə işləyirsən. Sən şam yeməyinə niyə ət bişirməmsən? Saçından yapışdım, 4 dəfə özümdən 5 şillə vurdum, yıxıldı. 4 dəfə də təpi ilə vurdum ki, qalx görüm nə oldu sənə. Mən elə bildim ki, özü istəyir. Məndən polisə şikayət ərizəsi yazmaq istəyirsən? Arvad mənim mülkümdür, nə istəsəm onu deyirəm.
versək, ona da ərə gedəcəksən. Deməli, sən mən ad günümə Dubaya aparmaq istəmirsən? Yerinə dikə bilməsinlər.